Salam əzizləyicilər, mən sizin informatika müəlliminiz Amin müəllim. Bu günləri mən sizə informatika ümumi sınav imtahanı 6-da olan sualların izahını verəcəm. Başlayaq birinci sualdan. Deməli, deyək ki, verilmiş proqram fragmentinə klaviaturadan 125 ədəd daxil edilib icra edilərsə, ekrana hansı qiymət və yaxud qiymətlər çap olunacaq? Deməli, burada biz nə edirik? Gətiririk 125-i klaviaturadan ədəd daxil edirik. Normal inputdan daxil eləyəndə sətir tipli olur. Qabanı int qoyuruq ki, tam tip olsun. Oldu 125 ədəd tipi. Düşürəm aşağı. Deməli, burada yazıb ki, for in str(a). Yəni deyir s in str(a). Yəni dırnaqlı 125-in bir-bir simvollarını götürəcəm. Yəni str(a) ona görə yazıram ki, a-nı sətir tipi eləyim ki, normalda bu for in məsələn, əgər yazsaydım burada tutaq ki, a, axı burada int olduğu üçün tam tipdir. Yəni, bildiyiniz ədədin içində girə bilmir. Gələ bir sətir ola ki, gələ bir-bir ədədlərin içərisindən sətir ola ki, bir-bir simvolları götürə bilsin. Deməli, s in str(a), yəni 125-də, dırnaqlı 125-də bir-bir simvollarını götürəcək. Birinci biri götürür, düşür aşağı, onu int eləyir, tam eləyir, kvadratda yüksəldir, eləyəcək bir. Düşür aşağı, b-nin başlanıcı qiymətdə 0-dır. 0-ın üzərinə gəlir həmin o 1-i. Fırlanır, 2 verir, düşür aşağı. 2-ni qoyanda bura int 2 nə eləyir? 2 bildiyimiz tam ədəd tip eləyir. 2-nin kvadratı neçə eləyir? 4 eləyir. Düşür aşağı. Üzərinə gəlir 4-ü. Qalxır 5 verir. Düşür aşağı. Int 5 5 eləyir tam tip. Deməli 5-in kvadratı neçə eləyir? 25 eləyir. Düşür aşağı. Nə edir? 25-i gəlir üzərinə. Və bunları toplayanda neçə eləyir? 30 eləyir. Düzdürmü? Deməli B oldu 30. Bax B-nin qiyməti mən tapdım 30. Bir də nə lazımdır? S-in qiyməti lazımdır. Buradan S nəyə bərabərdir? 30 bölünsün. 30 bölünsün. Len A, SDR A. Yəni, sətir tipi eləyir ki, sahib bilsin. Nədən işləyə bilsin? Len deməli, SDR A eləyəndə, yəni A-nı simvolların sanı hesablayanda, bu deyilir 30 bölünsün. Burada SDR yazmalıdırsan, yəni heç fərqi yoxdur. 30-u bölürsən 3-ə, neçə eləyir? 10.0 eləyir. Yəni, bir şey yadda saxlayın. Əgər mən tək slash-lə bölürəmsə, buradan float, yəni kəsir tipi çıxacaq. Ona görə 30-la 10.0-ı götürürük. Cavab edir C-bəndi. Növbəti sual ikinci sualdır. Keçək ikinci suala. Deyir, verilmiş proqram fragmentinə klaviaturadan 234 ədədən daxil edib icra edilərsə, ümumiyyətlə ədəd daxil icra edilərsə, ekrana hansı qiymət çap olunacaq? Hə, indi qulaq asın. Burada OctC funksiyası var. OctC nədir? Oct funksiyası 8-i say sisteminə çevirir. İndi görə biz nəyi 8-i say sisteminə çevirəcəyik? Aydın oldu. İndi baxaq. Deməli, input 234, düzdürmü? Deməli, int d, for, d, in, str(a). Yəni, deyir ki, d bir-bir a-nın simvollardır. Yəni, deyir d-yə birinci 2 verirsən, ondan sonra deyir d-yə sonra 3 verirsən, sonra deyir ki, d-yə 4 verirsən. Verdin. Bir-bir int onları tam eləyir, bunlar olur tam tiplər. Çür aşağı, i in b, yəni bir-bir b-dən simvolları götürəcəm. Yəni b olur nə? Bir-bir bax bunlar, yeni bir dənə siyah yaranır. Düzdürmü? B-də nə olur? B-də olur 2, 3, 4. Birinci 2-ni verəcəm. Gələcəm bura, düzdürmü? Verdim 2-ni, çüşdüm aşağı. Deməli, s bərabərdir, s-ni vururam nəyə? İ-yə, düzdürmü? S 1-dir. 1, 2-yə vuranı neçə eləyəcək? 2 eləyəcək. Qalxacam yuxarı. 3 verirəm, düşürəm aşağı. S-nin son qiyməti 2-dir. 2-ni vururam nəyə? 2-ni vururam 3-ə. Düzdürmü? Fırlanıram yuxarı. 4 verirəm, düşür aşağı. Bunu vururam 4-ə. Bu nə eləyir? 2, 3, 4-ün hansı nə eləyir? Deməli, 2, 3-üm 6, 6, 4-üm 24. Düzdürmü? Düzdür. Deməli, mən S-ni nə tapdım? S-ni tapdım 24. Düşürəm aşağı indi. M bərabərdir OctC. Düzdürmü? OctC nə deməkdir, əziz izləyicilər? Oct dedim ki, 8 say sistemi keçirməkdir. Vəsə, S-nin neçədə 24. Deməli, Python-da oct 24 yazan kimi avtomatik olaraq 24-ü, yəni təbii ki, onluq say sistemindədir. 8-ə bölə bilə gedəndə 0, 3, keçir nəyə? Keçir, eləyir 30. Demiş qabağında da bu O hərfi olacaq octa görə. Olur O, no, 30. Aydın oldu və cavab eləyir burada nə? İkinci suala cavab eləyir A bəndi. Ondan sonra gəlirik üçüncü suala. Görək, üçüncü sualda bizə nə deyir? Deməli, burada A bərabərdir 6, 7, 8, 4, 5, 7. Yəni, A ədədlərdən ibarat olan bir siyahıdır. B də bərabərdir. İndi bir dənə bunu oxuyun, sizin üçün izah edeyim.
Xülasə deyir x slash 2 for x in a if x faiz 2 2 bərabər 0. Yəni deyir ki, əgər x-ı 2-yə böləndə qalıb 0 eləyərsə, aydınlandı, bax bunun mənası budur. Mən bunu sadəcə hamısını bir sətirdə yazmışam. Deməli, x in a-dan, a-dakı bu ədədlər şərti ödəməlidir. Bax, yəni x-ın ala biləcəyi qiymətlər a siyasında bu şərti ödəyənlərdir. Aydın oldu. Bu oldu x-ın qiymətləri. B siyası isə, yəni yeni yaradacağımız B siyası isə həmin bu x-ın qiymətdən 2-yə böləndə nə eləyirsə onlardan ibarətdir. Aydın oldu. İndi gəlin bu siyahını quraq. B siyasını quraq bu elementlərin. Deməli, A-dan hansı ədədləri 2-yə böləndə qalıb 0 eləyir? 6-nı, 8-i, 4-ü. Düzdürmü? B-nin siyasında qiymətləri həmin ədədləri 2-yə böləndə nəticə odur. Deməli, 6-nı 2-yə böləndə 3.0, 8-i 2-yə böləndə 4.0, 4-ü 2-yə böləndə də 2.0. Deməli, B siyasının qiymətləri burada 3.0, bunu 4 yazaq, 4.0, 2.0. Düşürəm aşağı. Sum B, yəni B-nin qiymətləri 3, 4, 2, nə eləyir? 9, düzdürmü? Bölünsün anı simvolların sayı. 1, 2, 3, 4, 5, 6. Deməli, bərabər nə indirəm? 9-u bölürəm 6-ya. Bu da 3 bölünsün 2 deməkdir. Bu da nə eləyir? 1.5 eləyir. Print C-də də 1.5 çapa gedir. Cavab eləyir B bəndə. Ondan sonra gəlir növbəti suala, 4-cü suala. Nə deyir bizə 4-cü sualda? Deyir ki, burada Azərbaycan Respublikası adlı bir sətir verilib mənə, lap gözəl verilsin. Deyir, print A 0-dan mənfi 4-ə qədər 2 addımlı. İndi qulaqsın mənə. Burada mənim addımım nədir? Müsbətdir. Deməli, soldan sağa istiqamətdə getməliyəm. Düzdür mü? Və bu interval da soldan sağa istiqamətdə bölünməlidir. Baxın, arxadan önə doğru. Mənfi 1-dən başlıq nömrələməyə. Mənfi 1, mənfi 2, düzdür mü? Mənfi 3, mənfi 4. A-da 0-dır. 0-cıda buradan başlayır. İndi 0-cıdan mənfi 4-cüyə qədər bu intervalı görürsünüz. Bax, bu intervalda 2 addımdan bir elementlər sapa getməlidir. A getdi sapa. Düzdür mü? Hazırdır. A sapa getdi. Ondan sonra, A-dan 2 addım sonra, deməli, 1, 2. İkinci addım hansıdır? Ə-dir. Ə getdi sapa. Ə-dən 2 addım sonra, 1, 2. Hansıdır? B-dir. B getdi sapa. B-dən 2 addım sonra, 1, 2. Hansıdır? Y-dir. Y getdi sapa. Y-dan 2 addım sonra 1, 2. Hansıda A, A getdi sapa. A-dan 2 addım sonra boşluqdur, boşluq getdi sapa. Və bu formada gördüyünüz kimi cavab A bəndi alınır. Mənfi 4-cüyə qədər. Bax, mənfi 4-cüyə qədər gelirsən, ha. Mənfi 4-ün özünü götürülmürsən. Çünki Python-da ikinci sərhəd götürülmür. 5-ci sual. Deyir 256 simvoldan ibarət, 256 simvol qəlifbada yazılmış məlumat yaddaşda 1600 bit yer tutur. Mənim 256 simvol əlifbam varsa, bunu 208 şəklində yazıram və hər simvolu 8 bit götürürəm. Aydın oldu. Bunu götürəndən sonra 1600 bit yer tutur, düzdürmü? Deməli, hər bir simvolun həcmi 8 bitdir. Neçə simvol var bilmirəm. Bu da eləyəcək 1600 bit. Buradan x bərabərdir 200. 200 dənə simvol. Deyir, bu informasiyanı Unicode sistemində kodlaşdırıqda nə qədər həcmi malik olar? Deməli, 200 vururam 2 bayta. Bu da eləyəcək nə? Bu da eləyəcək 400 byte. Cavab eləyəcək B bəndə. Deməli, keçir növbəti suala. 5-ci sual da belə getdi. 5-ci sual da belə getdi. Keçir indi 6-cı suala. 6-cı sualda deyir ki, təməl cədvələ 0-dan neçəyə kimi kodlar daxildir. İndi gəlin, mən sizə bir şey izah edeyim. Bu, Amerika standart cədvəlində kodları 2 yerə bölünür. Bir var təməl cədvəl, bir də var genişlənmiş. Təməl deyəndə orada 0-dan 127-ə qədər simvollar götürürsən. Yəni, onlar aks